Prezident İlham Əliyev sosial müavinətlər haqqında qanunda dəyişiklik edilməsi barədə qanunu imzalayıb. Azsabah.com xəbər verir ki, sənədə əsasən müddətli həqqi hərbi xidmət hərbi qulluqçularının uşaqlarına müavinət veriləcək. Müddətli həqqi hərbi xidmət hərbi qulluqçularının uşaqlarına müavinət şəxs müddətli həqqi hərbi xidmətdə olduqda təyin olunacaq. Müddətli həqqi hərbi xidmət hərbi qulluqçularının uşaqlarına müavinət müddətli həqiqi hərbi xidmət hərbi qulluqçuları həqiqi hərbi xidmətdən ehtiyata buraxıldıqda və ya vəfat etdikdə müavinətlərin ödənişi dayanacaq. Bu qanun qüvvəyə minənədək sosial müavinətlər haqqında qanuna əsasən təyin edilmiş müvafiq icra hakimiyyəti orqanı tərəfindən müəyyən edilmiş bəzi kateqoriya şəxslərin 16 yaşına dək ümumtəhsil müəssisələrində əyani təhsil alanlar üçün 18 yaşına dək uşaqlarına müavinətlərin dövlət büdcəsinin vəsaiti hesabına ödənilməsi davam etdirilir. Qanun 2021-ci ilin yanvarın 1-dən qüvvəyə minir.